Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu gün isə Xırdalan şəhərində mərkəzdə məktəbə, bağçaya, bazara yaxın belə bir orijinal 3 otaqlı mənzil çəkib təqdim eləməyə gəlmişəm. Mənzilimiz deməli Leningrad proyektidir. 5 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Tam təmirlidir. Kupçalı mənzildir. Bura mənzilimizin dəhlizidir. Mənzilə daxil olduqda burada sağda yerləşir mənzilimizin otaqlarından biri. Təmirdən yeni çıxıb, təmirdən sonra yaşayış olmayıb. Burada belə bir eyvanı da var mənzilimizin. Skvaznoydur, o yüz, bu yüz pəncərəsi var. Bura mənzilimizin qonaq otağıdır. Qonaq otağı da genişdir, işıqlıdır. Xırdalanda yerləşir 2 nömrəli, 9 nömrəli məktəbin yaxınlığında. Ümumi sahəsi 100 kvadratdan çoxdur. Kupçalı mənzildir. Burada mənzilimizin üçüncü otağı yerləşir. Bura mənzilimizin kladovkasıdır. Evimizin hamamı. Burada isə yerləşir ayaq yolu. Burası mənzilimizin mətbəxidir. Mətbəx də genişdir, işıqlıdır. Mənzilimizin satış qiyməti 118 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışda eviniz varsa tez bir zamanda satmaq istəyirsinizsə bizimlə əlaqə saxlayın. Gələk, çəkiliş edək, satılmasında yardımçı olaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın. Kanalımıza abunə olmağı unutmayın.